Merhabalar. Başlayalım. Birinci meselemizden. Demeli. 23 iyunda iyunda 50 derece cənub enliyinə günorta vaxtı Güneş şüaları neçə derece uzaqla düşer? Buyurun, ben hesaplayayım. Uzaqla düşer. Özüm sadədə mürəkkəbə doğru başladım. Müzakirə qrupuna cevablarınızı yaza bilərsiniz. Günorta vaxtı, güneş şüaları neçə dərəcə bucaq düşür? Yəqin ki, cavablar hazırdır da, müəllim. Düzdür. Başlayaq izahatdan. Baxın görün nələr yazmışsınız. Qrupa baxın bir saniyə. Gəlin baxaq müəllimlər. Deməli 22 yöndə günəş şüalarının zenitdə olduğu paralellə baxırıq. Hansı paralellə müəllim? 23,5 dərəcə şimal. Yəni Şimal bəli, şimal tropiklində günəş günorta vaxtı zenitdədir. Yəni Nesi derece bucak oluşuyor? 90 derece bucak oluşuyor. Bu bizim olsun ekvator hattımız. Bizden hansı enlik soruşulur? 50 derece cenab enlik soruşulur. 50 derece cenab. Bura soruşulur bizden. Bura nesi derece bucak oluşuyor? Neyin emeliyiz müəllimler? İlk növbədə iki enlik arasındaki fərqi tapacağız. Yani 50 derece ile 23,5 derecenin toplayacağız. Ne kadar deneyeceğiz? 73,5 derece. Bura 90 düşürse tabii ki bura 73,5 derece az düşecek. Yani 90 dereceden 73,5 dereceden çıkacak. Daha az 16,5 derece. Daha az 16,5 derece. Aytaç Hanım, Elmiler Mali niye öyle yazmışsınız? Ben Elif. şimal okudum tabii. Eşten Geldim şimal canlı sağ okudum. olsun. Olan işte. Benim geldi şimal kaldı. Ha, bu da olmuyor. Problem değil. Tamam. Gettik. İkinci. Güneş şuaları. Şuaları. Günorta vakti. Vakti. 50 derece şimal enliğine 30 derece uzakla düşerse hansı enlikte zenitte olurlar? Buyurun efendim. Həm əzmər.
Var cavab. Deməli deyir ki, başlayaq izahata. Deməli nə yazmışsınız? 10 cavab. Günəş şüaları günorta vaxtı 50 dərəcə şimal edir. Bu 50 dərəcə şimal eni olsun. 50 dərəcə şimal eni ilə nisbət dərəcə bucaqla düşür? 30 dərəcə bucaqla düşür. Bu olsun ekvator xəttimiz. 50 dərəcə şimal eni ilə günorta vaxtı 30 dərəcə bucaqla düşən zaman hansı enlikdə zenitdə olur? Zenit nə deməkdir, müəllimlər? 90 dərəcə bucaqla düşməkdir. Düzdürmü? Bax, müəllimlər, 50 dərəcə şimal eninə 30 dərəcə bucaqla düşər. Para 90 düşər. Elə bir x dərəcə enlik var ki, orada 90 dərəcə bucaqla düşür. Arada nə qədər fərq var? 60 dərəcə fərq var. Bu düşmə bucaqları fərqi enlik fərqinə bərabər. Düzdürmü? Yəni, 90 ilə 30 arasında 60 dərəcə fərq olduğu kimi, 50 dərəcə şimalla həmin günəşin zenitdə olduğu enliyi arasında da 60 dərəcə fərq olur. Yəni, 60 dərəcə bunu yuxarıda da hesablaya bilərik. 60 dərəcə aşağıda da hesab axtara bilərik. İndi gəlin bir dənə məsələyə diqqət edək. 50 dərəcə şimal enliyinin özündə günəş zenitdə olmursa, 50 dərəcə şimal enliyindən yuxarı enliklərdə zenit enliyini axtarmağın bir mənası var mənim? Yoxdur. Çünki günəşin zenitdə olduğu paralellər hansı paralellər? 23,5 dərəcə şimaldan, bəli, 23,5 dərəcə cənuba qədər olan paralellər. Bəli. Deməli biz günəşin zenitdə olmasını həmişə bu paralellər arasında axtaracağıq. Ona görə də üzü yuxarı qalxmağı silirik. 50 şimal enliyindən 60 dərəcə aşağı düşəcək. Gəlib hara çatarıq, hörmətli mənim? 10 dərəcə cənub enliyində. Yəni, günəş həmin vaxtı, günorta vaxtı, neçə dərəcə bucaqla düşəcək? 90 dərəcə bucaqla düşəcək. Qaranlıq qalmadı ki, kiməsə? Tamam, üçüncü məsələ. Günəş 20 dərəcə cənub enliyində zenitdədir. Səhsən dərəcə yox, bizi deyəkdir. 30 dərəcə şimal enliyinə gecə yarı neçə dərəcə bucaqla düşər. Buyurun, hörmətli müəllimlər, hesablayın. Cavablar gəlir. Digər müəllimlər yazın. Görək nə var, nə yox. Ulduz xanım, siz niyə belə açıq-aşkar şəkildə belə açıb ağardırsınız? Görürsünüz? Burada iş görürük. Görürsünüz burada? Çaşdım, özlədim. Mən əvvəl səhvdə oxuyacmışam. Nə bilirsiniz? Bəli. Məndən sonra ki, nə? Günəş 20 cənub enliyində zenitdədir. Bu heç. Amma 30 şimal enliyinə gecə yarıdan gedir söhbət. 24.00 gecə yarı. 24.00 da orada günəşin nə işi var? Mən millət yatır orada. 0 dərəcədir, əlbəttə. 0. Cavab 0. Sağ olsun. Ulduz xanım 40 dərəcə, Pərvanə xanım 40 dərəcə. Əla, əla.
Sözü yarın oxumadıq da onun. Biri başa rəqimlənməmiş. Özüm belə ortaya bir saldım da. Ümumiyyətlə testlər belə bu sualı özü tərtib edir. Siz olsa testlər də var. Yo, özümdən elə. Yo, indi elə özümdən gəldi. Beyimə gəldi bir. Gecə yarı sözü mənim 24:00 deməkdir. Diqqətli olun. Davam eləyək müəllimlər. Dördüncü sual. Sadədən mürəkkəbə doğru gedir. Günəş 10 dərəcə şimal enliyində günorta vaxtı zenitdədir. Bu zaman hansı enliklərə bu zaman hansı enliklərə 50 dərəcə uzaqla düşər. Buyurun hesablayın. On şimal enliyində günorta vaxtı zenitdədir. Bu zaman, yəni günorta vaxtı söhbət. Yəni gecə yarı söhbəti yoxdur. Hansı enliklərə 50 dərəcə bucaqla düşər? Oğuz xanım yazır, Güney xanım yazır, Aysel xanım yazır, İqtər müəllim yazır. Digər müəllimlər. Digər müəllimlər. Başlayayım müəllim izahata. Deməli, müəllimlər, baxaq, ekvator xəttimiz olsun. Bu olsun ekvator xəttimiz. Günorta da günəş 10 şimalda zenitdədir. Deməli, 10 şimalda zenitdədir. Yəni 90 dərəcə. Bir dəqiqə çox-çox üzr istəyirəm müəllimlər. Eşdirsiz müəllimlər. Demək, 10 şimal enliyində zenitdədir. Bax, kənardan yazaq. 10 dərəcə şimal enliyi zenit. Yəni, bura neçə dərəcə düşür? 90 dərəcə. Bir hara 50 dərəcə düşər? Hansı enliklər 50 düşər? Elə bir x dərəcəli enliklər var ki, 2 dənə. Ora 50 dərəcə düşər. Müəllimlər, bu tənasüb deyil. Ha? Bax, uyğunlaşdırmadır. 90 birinə düşür, 50 birinə. Arada neçə dərəcə fərq var? 40 dərəcə fərq var. Deməli, həmin enliklər bu 10 şimaldan 40 dərəcə məsafədə yerləşir. Yəni, 10 dərəcə şimal enliyindən biri 40 dərəcə şimaldadır. 40 dərəcə şimal məsafəsindədir. Biri də 40 dərəcə cənub məsafəsindədir. 10 şimal enliyinin üzərinə 40 dərəcə gəlsəm, geri para çatarım, hörməti mənim. 50 şimala. 50 şimala. Demək, bura neçə dərəcə düşəcək həm? 50 dərəcə düşəcək, düzdür mü? 10 şimaldan 40 dərəcə aşağı düşsəm, hara gəlib çatarım? 30 dərəcə cənub enliyinə çatarım. Bəli, 30 dərəcə cənub enliyinə çatarım. Deməli, burada həmin istəyəcək bucaqla düşür. 50 dərəcə bucaqla düşür. Yox, deyə bilərik. 10 şimalda zenitdədirsə, 50 şimala nə qədər düşər? 50 ilə 10 arasında 40 dərəcə fərq var, 90 ilə 40 sana 50. Görürüz, şərh ödəyir.
10 şımandan 30 cəmi toplayır, 40 dostundan 40 yenidə 50, tamamilə şərtlər ödənmiş olur. Mən doğru cavabımız oldu, 50 şımal, 30 cəmi. Razılaşdırıq, kiməsə qaranlıq qalmadı ki? Keçdik 5-ci tapşırıqa. 5-ci tapşırıq. Günəş günorta vaxtı coğrafi koordinatları 20 dərəcə cənub enliyi 50 dərəcə qərb uzunluğu olan A məntəqəsində mənimlə səsi zəhmət olmasa bağlayın. Kim də səsi açıqdır, zəhmət olmasa zenitdədir. Bu zaman coğrafi koordinatları 50 dərəcə şimal enliyi 100 dərəcə şərq uzunluğu olan A məntəqəsində neçə dərəcə uzaqla görünür? Buyurun. Buyurun, hesablayın müəllimlər. Verim izahat, yoxsa cavablar yazırsınız mənim. Mənim yox. Baxaq. Bu bizim olsun ekvator xəttimiz. Günəş 20 cənub 50 qərb uzunluğunda zenitdədir. Bu bizim olsun Greenwich meridianımız. Bu bizim olsun 50 dərəcə qərb uzunluğunda. Deməli 20 cənub enliyi 50 qərb uzunluğunda zenitdədir. 20 dərəcə cənub enliyi. Bax burada günəş nədir? Zenitdədir. Düzdür mü müəllimlər? Yəni burada 90 dərəcə bucaq düşür. Deyir ki, coğrafi koordinatları 50 şimal 100 şərq uzunluğu olan. İlk anı koordinatları verək. Əli dərəcə şimal enliyi 100 dərəcə də şərq uzunluğu 100 dərəcə şərq uzunluğu deyir ki bura həmin anda günəş neçə dərəcə uzaqlaşır. Mənlər, burada söhbət nədən gedir? Günorta vaxtı söhbət nədən gedir? Günorta vaxtı neçədir? 12.00 düzdür. Baxın müəllimlər, burada saat 12.00-dır. Günəş neçə dərəcə uzaqlaşır? 90 zenitdədir. Bu 50 qərb uzunluğu üzrə saat 12.00-dır, amma 100 dərəcə şərq uzunluğu üzrə saat 12.00 deyil axı, düzdürmü?
Əvvəlcə görüm orada nə saat neçədir? 50 ilə 100-ün arasında nə qədər fərq var? 150 dərəcə. Bunu da 15-ə bölsəm neçə saat edir? 10 0 10 saat eləyir məndə. Deməli o məntəqə bizim dayandığımız məntəqədən 10 saat irəlidir. Deməli mən şərqə doğru zamanı tapmaq istəyirəmsə 10 saat nə edəcəm? Zamanı artıracağam. Yəni burada 12.00-ın üzərinə 10 saat əlavə eləsəm neçə olacaq? 22.00 olacaq. Demək burada saat neçə olacaq? 22.00. Bəli, 22.00-dirsə sizcə orada günəş görsənə bilər? Xeyr, mənim axşam olur. Axşam da bəli, cəmaat nə edir? Yatır. Yatmağa hazırlaşır. Cavab 0 dərəcədir. Başa düşdüyüm müəllimlər. Qaranlıq qalmadı ki. Nəsə çaşqınlıq, fikir ayrılığı yaratmır ki. Tamam. Əslində bunları bilirik, amma çoxu nəyəsə. Sana da bir şeydir, sadəcə çaşdır, aldatıcıdır. Evi yoxdur, sağınız sağ olsun. Altıncı tapşırma keçirik. Altıncı tapşırma. Aha. Günəş 20 dərəcə şimal eniyində zenitdədir. Bu zaman 50 dərəcə cənub eniyində yerləşən dağın şimala 15 dərəcə meyilli yamacına neçə dərəcə uzaqla düşər? Buyurun. Bu tiplərə də baxaq. Sonra maksimum və minimum, sonra keçək əsas məsələ. Digər ki, üstlərinin çətin tipli başlıqları var, onları soruşacaq. Cavablar hazırdır müəllim. Müəllim, 35 dərəcə uzaqla düşər. Bilmirəm, bu hesabı yap, baxaq görək. Günəş 20 şimal enində zenitdə olur. Gəlin bir dənə 20 şimal enində seçək. 20 dərəcə şimal enində. Günəş, bax, burada zenitdədir. Yəni, necə dərəcə uzaqda görürsən ki? 90 dərəcə. Bu olsun bizim ekvator xəttimiz. Bizə haran soruşur? 50 cənub enib soruşur. 50 dərəcə cənub enib. Və bu 50 dərəcə cənub enibdə yerləşən dağın şimala 15 dərəcə meyil. Şimala 15 dərəcə meyilli yamacı var. Bax, bu A yamacına düşmə bucağımızdan soruşur. Mən birinci növbədə bunun üfüqi səthinə düşmə bucağının neçə dərəcə olduğunu baxmam. Arada nə qədər fərq var? 20, üstə gələk 50. Neçə dərəcə edir? 70 dərəcə. 90 dərəcədən də çıxdım, 70 dərəcədən qaldı neçə dərəcə?
20 dərəcə. Deməli üfüqi səthə düşmə bizə neçə dərəcədir? 20 dərəcə. Bəli, A yamacı görürsüz günəşə tərəf baxır. Fikir verirsiniz müəllimə, yamacın meyilliliyi hansı tərəfədir? Günəşə tərəfdir. Əgər günəşə tərəfdirsə, sizcə düşmə bacarığı artar yoxsa azalar? Artar. Bəs günəşin əksinə tərəf olsaydı? Azalar. Deməli o zaman A yamacına düşmə bacarığı üfüqi səthə düşən bacarıqdan, yəni bu 20 dərəcədən 15 dərəcə artıq olacaq. Yəni neçə dərəcə olacaq? 35 dərəcə. Günəşə tərəf neçə dərəcə əyilirsə, bilin ki, həmin dərəcə qədər artır. Günəşin əksinə tərəf neçə dərəcə azalırdısa, o zaman bilin ki, nə edəcək? Əyilirsə, bilin ki, o həmin dərəcə qədər azalacaq. Gəlin də ona başqa bir nümunə verim. 7-ci tapşırıq. Bu 6-cı tapşırıq kiməsə qaranlıq qalmadı ki, müəllimə? Qalmadı. Tamam, 7-ci tapşırıq. Fərz edək ki, burada nə vermişdim? Həmsu. Günəş 10 dərəcə cənub enliyində, olsun şimalında. Şimal enliyində zenitdədir. Bu zaman 60 dərəcə şimal enliyində yerləşən dağın şimala 12 dərəcə meyilli yamacına neçə dərəcə uzaqla düşər. Hesablayın mənim. Yəni 18 dərəcə bucaqla düşüb. 18 dərəcə. Aha. Başlayaq müəllimlər. Demək günəş 10 şimalda zenit. Bu olsun bizim ekvator xəttimiz. Bu olsun bizim 10 şimal enliyimiz. Demək günəş bax bu 10 şimalda zenitdədir. Yəni bura neçə dərəcə düşür? 90 dərəcə düşür. Söhbət 60 şimal enliyimiz. 60 şimal enliyində bir dənə dağ yerləşir. Və bu dağın şimala 12 dərəcə meyilliliyi olan bir yamacı var. Bax bir dənə B yamacı var. Deyir ki, B yamacının günəş neçə dərəcə bucağına düşər. Əvvəlcə üfüqi səthə düşən bucağı tapmalıyıq. Düzdür mü müəllim? Yəni 60 dərəcədən 0-a 10 dərəcə. Baba neçə dərəcə? 50 dərəcə. 90 dərəcədən də 50 dərəcəni çıxdım. Qaldı neçə dərəcə? 40 dərəcə. Demək, üfüqi səthə düşmə bacarığı neçə dərəcədir? 40 dərəcə. İndi müəllimlər, deyin görün mənə. Bu B yamacına düşən bucaq artıq olar yoxsa əski olar? Az olar. Əski olacaqdır. 28 dərəcə. Əski olacaq. Bəli. Niyə? Çünki meyillilik fikir versiniz günəşin əksinə tərəfdir. Günəş aşağıdadır. Demək, günəş ona cənubdan da düzdür. Demək o zaman üfüqi səthə düşən bucaqdan meyilliliyin dərəcə qiymətini çıxacaq. 12 dərəcə azalmış olacaq. Yəni neçə dərəcə olacaq? 28 dərəcə olmuş olacaq. Aydın oldu müəllimlər. Kiməsə nəsə qaranlıq qalan yer olmadı ki?
Getdik 8-ci məsələyə. 50 dərəcə şimal enliyində günorta vaxtı il ərzində günorta vaxtı maksimum və minimum düşmə bıçaqları neçə dərəcə ulaşır? Buyurun. Alınır mı alınır? Başlayayım mı alınır? Elli derece şimal. Bizim elli derece şimal. Maksimum minimum beraberli son. Bizden maksimum ve minimumu soruşur. Müəllimlər, günəş hansı enliklər arasında hərəkət edir? Deməli, biz siz ki, günəş bu paralellər arasında hərəkət edir. Gəlin, günəşin iki vəziyyətini verək. Bu birinci vəziyyət olsun. Bu ikinci vəziyyət olsun. Müəllimlər, maksimum ən çox demək, minimum isə ən az demək. Düzdürmü? Günəş həmin paralelə maksimum düşməsi üçün həmin paralelə ən yaxın vəziyyətdə olmaq. Müəllimlər, birinci və ikinci vəziyyətlərin hansında maksimum düşər 50 şimal enliyində? Birinci vəziyyətdə yoxsa ikinci vəziyyət? Birinci və ikinci. Deməli, günəş ən yaxında olanda ən çox düşəcək. Deməli, birinci maksimum bərabərdir sual. O zaman mən maksimumu tapmaq üçün günəşin bura ən yaxın vəziyyətini hesablayacağam. Yəni, 50 dərəcədən çıxacaq nəyi? 23.5-i. Qalacaq nə qədər? 26.5. Düzdür mü? 90-dan da 26.5-i çıxacaq. Qalacaq nə qədər? 63.5. Düzdür mü, əllər? İkinci, minimum. Bəs minimumda hansı vəziyyəti hesablayacaq? İkinci vəziyyəti hesablayacaq. Bəli, niyə? Çünki ən uzaq deyirsə, deməli mən bunu, mən bura yazım maksimum, bura da yazım nə? Minimum. Bəs salam, o zaman nə edəcəm? 50 ilə 23.5-i toplayacaq. Bilicə 73.5. 90 dərəcədən də
73 sonra 5'i neyi yazacağım? Sıkacağım. Kalacak ne kadar? 16 tam oldu bir eşit artı. Başa çıkıyor müəllimlər. Maksimum 63 sonra 5, minimum 16 oldu. Kiməsə qaranlıq qalmadı ki. Tamam. Növbəti tapşırığa baxaq. Səniz tapşırıq idi bu. 8. 9'a baxırıq. Mənim 15 dərəcə şimal enliyinə maksimum və minimum düşmə bucaqlarını tapın. Buyurun, mənimlər. 15 şimala maksimum və minimum düşmə bucaqlarını hesablayın. Eləmi? Aşağı mı eləmi? Ders. Sağ olun, sənə. Dersdəyəm, buyurun. Yıqa, o qədər. Yaxşıdır, bayaq danışır. Şəhəm o şey. Aşağı. O qədər, yaxşıdır. Dersdə sözə. O qədər. On beş şimal eline maksimum ve minimum düşme bucaklarını tap. Cevaplar hazırda yəqin ki. Gəlin baxaq məlumlar. Bu ekvator xəttimiz olsun. Bu 15 şimal enliyimiz olsun. Güneşin zenitdə ola biləcək enliklərdə biz sizlə harda olur. Sonda 5 şimalla sonda 5 canlı. Demək müəllimlər, bura nə istəyir bizdə? Maksimum və minimumu istəyir. Müəllimlər, tropik işıqlanma qurşağında yerləşən məntəqələr maksimum düşmə bıçağı sizcə nə olmalıdır? 90 dərəcə. Tam dərəcə. Niyə görə? Günəş hansısa günə ümumiyyətlə şüaların ən çox düşə biləcəyi bıçaq 90. Hansı bir paralelə 90 dərəcə bucaqla düşürsə, elə həmin paralelə maksimum düşmə bucağını 90 götürmüş. 90-dan böyük dərəcə qiyməti var düşmə bucağı. Yoxdur ki? Yox, aysa. Ona görə də 15 şimal enliyində maksimum düşmə bucağı deyən kimi nə götürəcək? 90 dərəcəni götürür. Amma minimum düşmə bucağını soruşanda yenə də günəşin həmin enlikdən ən uzaq vəziyyətini düşünəcəyik. Düzdürmü? İkinci. Minimumu necə tapacaq? Minimum bərabər sual. Yenə də minimum deyəndə baxın bu vəziyyət fikirləşəcək. Günəşin cənub tropikinin üzərində, yəni 15 şimal enliyindən ən uzaq paraleldə, zenitdə ola biləcək ən uzaq paraleldə olma vəziyyətinə görə hesab edəcək. 15-lə 23.5-i toplayacaq. Çünki aradakı məsafəmiz olacaq. 38 tam olur 5 dərəcə. 90 dərəcədən də nə edəcək? 38 tam olur 5 dərəcədən çıxacaq. Qalacaq nə qədər? 51 tam olur 5 dərəcə. Maksimum və minimum düşmə bucaqları kiməsə qaranlıq qalmadı ki? Tamam. Getdik. 10-cu tapşırıqa baxırıq.
Güneş yok. 22 dekabr tarihinde. Gün orta vakti. Şavli bastırır. Direnç bölgesini özü boyda ola biləcəyi paralellər arasındakı ən qısa məsafəni tap. Buyurun mənimdir. Bir dənə söz deyim mənimdir. Bax, kölgə məsələlərində bir özü boyda olanı diqqətdə saxlayın. Bir də sıfır olmasını diqqətdə saxlayın. Ay özündən iki dəfə böyük və yaxud da özündən iki dəfə kiçik söhbətini beyninizdən atın geçsin. Bax, o yanaşma yanaşma. 60 dərəcə bucaqla düşəndə 2 dəfə kiçik olur. 30 dərəcə bucaqla düşəndə 2 dəfə böyük olur. Bu yanaşmalar səhv yanaşmadır. Yaxşı, yalnız və yalnız özü boyda ola biləcəyi, bir də sıfır ola biləcəyi. Təbii ki, sıfır olması üçün 90 dərəcə bucaqla düşməlidir. Özü boyda ola bilməsi üçün neçə dərəcə bucaqla düşməlidir? 45 dərəcə. İndi onu da mən şəkilin üzərində izah edəcəm sizə. Başlayayım izahatı mənimle. Bu ekvator xətti. 22 dekabrda günəş harda senin? 23 tamamda 5 dərəcə canlı tutub. Bura günəş nə istəyəcək uzaqda düşəcək? Bura 90 dərəcə. 90 dərəcə uzaqda düşəcək. Aha, özü boyda olması üçün günəş ona istəyəcə bucaqla düşmək? 90 dərəcə. Yox, 45 dərəcə. Şaqli cismin kölgəsinin özü boyda olması üçün günəş ona istəyəcə düşməlidir? 45 dərəcə, düzdür mü? Baxın, müəllimlər. Deməli, belə bir şey yazaq. Özü boyda. O zaman neçə dərəcə düşəcək? 45 dərəcə. Baxın, indi müəllimlər. 23,5 dərəcə cənuba, günəş neçə dərəcə düşür? 90 dərəcə. Demək, harasa 42 dənə paralel var ki, ora neçə dərəcə düşür? 45 dərəcə. Arada fərq nə qədər? 45 dərəcə, düzdür mü? Demək, mən neyin əməliyəm? Buradan 45 dərəcə yuxarı qalxmalıyım. Həmsində 45 dərəcə aşağı düşməliyim. 23,5-dən 45 dərəcə yuxarı qalxsam, hara gedib satar? 21,5-ə. Düzdür. Şimal. Bura 45 dərəcə düşəcək. Bu olsun A nöqtəsi.
Buradan da 45 dəcə aşağı düşsəm, ya para satarım. Qiymətini. 68,5 dəcə çay. Düzdür mü mən? Burada həmin anda 45 dəcə düşəcək. Bu da olsun deyil. Düzdür mü mən? Bizdən nə istəyir? Deyir ki, 45 dəcə özü qoydu ola biləcəyi paralellər arasındakı ən qısa məsafə. Yəni, 20AB bərabər 21,5 üstə gələk 68,5. Neçə dərəcə verir? 90 verir mənimlər. 90 da vurarım nəyə? 111-ə. 9990 kilometr. Heç bu paralelləri tapmamış da, əgər mən buradan 45 aşağı gəlib, 45 yuxarı qalxıramsa, deməli, bu iki məntəqə bir-birindən 90 dərəcə uzaqda yerləşir. Və aradakı məsafədə 9990 kilometr. Başa düşdük mənimlər. Qaranlıq qalmadı ki. Hə, gəlin indi bu niyə 45 dərəcə uzaqla düşəndə özünə bərabər vur. Mənimlər. Bu olsun günəş. Bu olsun aha. Buna deyim bir dəqiqə. Şaubili direk. 1 metr olsun fərz edək. Həmçində bu olacaq saat 7. Deməli müəllimlər, günəş şüası bu dirəyə 45 dərəcə bucaqla düşür. Ola bilər indi şəkildə bəzi nəsə biraz uyğunsuzluq yarana bilər. Bu da olacaq kölgə. Yəni bu da kateti. Nə yaranır? Baxın, düz bucaqlı bucaq yaranır, hörmətli müəllimlər. Günəş bu şaquli cismə neçə dərəcə bucaqla düşdü? 45 dərəcə bucaqla düşdü müəllimlər. Düz bucaqlı bucaq yaranırsa, şaquli cismin özü ilə kölgəsi neçə dərəcə bucaq yaradır? 90 dərəcə. Üç bucağın daxili bucaqlarının cəminin 180 dərəcə olmasına əsasən səpə olan bucağında 45 dərəcə olduğunu görürük. Düzdür mü müəllim? Nəticədə katetlərin bir-birinə bərabər olduğunu görürəm. Yəni bu 1 metrdirsə, 1 metrdirsə, deməli burada neçə metr olur? Yəni bərabər yanlıq düz bucaqlı üç bucaq əmələ gəlir. Düzdür mü? Nəticədə şaquli dirək 1 metr isə onun kölgəsi elə 1 metr. Başa düşdük müəllimlər bu hissə. Gəlin indi bu 30 və 60 dərəcə bucaqla görünəndə niyə özündən 2 dəfə böyük və ya kiçik olmur ona baxaq. Fərz eləyək ki. Daxılı üçün yaparsan da o kölgə dirəyin başından ucundan olan yerə qədər olan kölgədən 2 dəfə böyük, 2 dəfə kiçik ola bilər. Yox, biz bucaqlı bucaqla sinüslər görəyim var. Elə ona gətirir. Bəli, indi onu yazına bərabər. Katetin yox. Mən də onu çox görmüşəm, məsələ çox səhv edirəm. Bəli, şaquli dirək. Yəni olsun katet. Düzdür müəllimlər? Şaquli dirəyə də belə tutaq ki, 1 metr, misal üçün. Düzdür mü? Buradan da bir dənə günəş görək. Fərz edək ki, günəş şüası bu da olsun kölgə. Kölgə, yəni nədir bu da? Katetdir də, düzdür mü? Oturacaq. Günəş şüası fərz edək ki, bu cismə neçə dərəcə bucaqla düşür? 60 dərəcə bucaqla düşür. Düzdür mü? Gəlin belə. Hə, olsun, fərqi yoxdur, belə bitir. Deməli, müəllimlər, o zaman bura 90 olanda, burada nə olur? 30 dərəcə bucaq olur. Deyir ki, əgər cismə, şaquli cismə, günəş 60 dərəcə bucaqla düşürsə, kölgə özündən 2 dəfə kiçik olmalıdır. Cismin uzunluğu neçə metrdir? 1 metrdir.
deyilənə görə bu kölgə 0.5 olmalıdır. Gəlin indi baxaq. Belə bir qayda var. Deyir ki, 30 dərəcəli bucaq qarşısındakı katet, yəni bu 30 dərəcəli katet hipotenuzun yarısına bərabər. Düzdür mü mənimlə? Mənim də bu şuadır. Bax, bu şuadır. Bu şuaya da hipotenuz deyəcək. Hipotenuz. Mənim hipotenuzum olsun, fərz edək ki, 2x. Rahat olması üçün edirəm. Əgər 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərsə, o halda kölgəmiz olmalı neçə? X olmalıdırmı? 2 dəfə kiçik. Çünki düz bucaqda, üst bucaqda belə bir qayda var. 30 dərəcə bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərsə. Hipotenuzu 2x verdimsə, o zaman oturacaq, aşağıdakı katet x olmalı. Burada 1 metrdir. Belə bir üç bucaqda, düz bucaqda, üst bucaqda qayda var ki, katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabər. Yəni, 1-in kvadratı, üstə gələk, x-in kvadratı bərabər eləməlidir 2x-in kvadratına. Belə bir qayda var. 1-in kvadratı 1, üstə ilə 2x kvadratı bərabər neçə? 4x kvadratı. Düzdür mü müəllimlər? Buradan da x, 3x kvadratı bərabərdir 1, x kvadratı bərabərdir 3-də 1, x də bərabərdir kök altında 3-də 1. Düzdür mü müəllimlər? İndi kök altında 3-də 1 sizcə 2-nin yarısı o 2x-in yarısına bərabər eləyər mi? İndi burada bunu kök altında 3-də 1 verirəmsə, 3-də 1 verirəmsə, o zaman bu cəminə, bu cəmin ikisinin cəmi mənə bunun 2 qatı verir. Yəni 1-in kvadratı üstə gələ kök altında 3-də 1-in kvadratı mənə bax bunu verməlidir. Nəyi verməlidir? Deyilənə görə 2 kök altında 3-də 1-i verməlidir. Gəlin görək ödəyəcək bərabərdir. 1-in kvadratı 1, üstə ilə 3-də 1-in kvadratı da 3-də 1. Bu da nə eləyir mənimlə? 3-də 4 eləyir. İndi sizcə 3-də 4 2 kök altında 3-də 1-ə bərabər eləyir. Eləyir sizcə. Yəni ondan 2 dəfə böyük və ya da 2 dəfə kiçik eləyir. Bax bu 3-də 4. 2 kök altında 3-də 1-dən 2 dəfə böyük olur. Olmur ki. Aysa, ona görə bax bu yanaşma səhvdir. Üzr istəyirəm bir dəqiqə. Bələmi? Axşamı seyrəmi? Dekli efendim. Yok, bazı getti bu gün. Ben çekmedi. Çünkü ben efendim bakmışım diye. Bir nefer var. Ona göre bir gün. Bayağı sen gelmiştin özüne. Ha, yavaş yavaş tanışalım. Ben sen özüne. Ha, telefonu açıp ben bahsedeyim. Ha, ben bir de. Ha. Ha. Ha, çok sağ ol. Sağ olun, yani siz de sağ olun. Ha, deməli, nə olur müəllimlər? Deməli, bax, bu yanaşma səhv yanaşmadır. Yəni, 30 dərəcə bucaq, deməli, 60 dərəcə bucaqla düşərsə 2 dəfə kiçik olması, 30 dərəcə bucaqla düşərsə 2 dəfə böyük olması yanlış yanaşmadır. Ona görə də o hissəni onu bilgisi. Yalnız və yalnız 45 dərəcə bucaq düşünün. Bir də 0 olması düşünün. Yaxşı, başqa heç bir şey düşünmək geçsin. Və yaxud da bunu indi mən sinuslar teoremi mənim yadımdan düşüb. Sinus alfa neyse bərabərdir. O yadımdan düşüb. O hissə unutmuşam. Bir dənə bu kvadratlar cəmini yadımda saxlamışam. Onu bayaq Elmudar müəllim dediyi kimi sinuslar teoremi ilə də çıxartmaq olur. Sinus 30 dərəcə neçə dərəcə katet nəyə bərabərdir. O təxmini olaraq bilirdim yadımdan düşüb. Onunla da tapmaq olar. O da bizə lazım deyil. Biz Aysa, qarşı tərəfindəki bucağın, yəni bu, deməli, sinus 60 dərəcənin hipotenuzu olan nisbəti, elə, sinus 60 dərəcədə hansısa bir qiymət verir də, o yadımdan çıxıb, 30 dərəcədə nə verir də, 60 dərəcədə, heç bizə lazım da deyil, da, çünki mənim... 30 dərəcədə 2 də verir də, 45-də kökdə 2 bölə 2, 60-da kökdə bölə 2. Hə, bildim. Yani ona görə də bizə lazım dedir. Yəni onunla da tapıb həmən cavabları ala biləcək. Yəni fərqi yox. Həmən cavabları yenidən çıxardacaq. Amma yəni demək istədiyim odur ki, bu yanlış yanaşmadır. Bax bir dənə bunu yadda saxlayın. 45 dərəcəni yadda saxlayın. Yaxşı.
Tamam. Belə. Bu hissənə də çıxdıq. Deməli bizdə nə qaldı? Müəllimlər, bax indi sizə bir dənə lisans tapşırıq edib. Axırıncə verdiyim tapşırıq 10 idi. Və hələ indi 11-i bitirmişsən. 11-ci tapşırıq. Deyir ki, Günəş coğrafi koordinatları 20 dərəcə şimal enliyi 50 dərəcə şərq uzunluğu olan A məntəqəsində zenitdədir. Bu zaman coğrafi koordinatları 80 dərəcə şimal enliyi 130 dərəcə qərb uzunluğu olan B məntəqəsinə neçə dərəcə bucaqla düşər? Buyurun, hesablayın. Cavab var müəllimlər. Bu cümlə yazmışsınız. Hətta. Maraqlı. Hətta cavab var. Biraz çətin məsələdir. Başlayayım zahatına. Endor məni şifah elədiniz. Çıxamadım yani, ruçkasız bərəksiz elədiniz. Ruçkasız bərəksiz elədiniz. Bu görüm. Günay xanım siz də şifah eləmişsiniz. Yox, mən əslində dəftərdə eləmişim, sadəcə biraz qarışdırdım nəsə. Gülanə xanım siz də şifah eləyir. Yo, müəllimə şəkil çəkər eləmişim. Tamam. Başlayaq. Şəkil çəkər.
tip tapşırabilir dedim size. Bizim olsun ekvator tepemiz. Bizim olsun bilim beyazı şimal emeğimiz. Bu bizim olsun günümüz mevlamız. Bu bizim olsun 50 beyazı şerbuz olmamız. Bu da onun karşı mevlamı 130 beyazı garip olmamız. Üzgünüm. Bizden hansı paraleli soruşur? 80 şimal soruşur, düz mü? Bu olsun 80 şimal. Demelim ben böyle. Bunu bir dene. Gelmiş mi kondu bende? Ola fikirler. Cinsi görenden sonra. He, bana yine diz fikirleşmişsiniz. Bu bizim olsun güneşimiz. Güneş buranın isteriz abi zaten. 90. 94. Aksın. Məlumlar, günəş 20 şimal əyində zenitdədirsə, qüt gündüzü harada başlayır? Qüt gündüzü. 75 şimaldan. Bərabərdir. 90 çıxar 20. Yəni, haradan başlayır? 70 şimaldan. Düzdür mü, məlumlar? Buna da deyirəm 70 şimal. Demək, buradan yuxarı yerlərdə nə deməli? Qüt gündüzüdür, düzdür mü? Yəni 24 saat günəş üfüqdə görsənəcək. Düzdür mü mən? Burada zenitdə olanda saat neçə olur? Bax, bu meridian üzrə saat neçə olur? 12:00. Həmin anda bu meridian üzrə saat neçə olur? 24:00 olur mənim. Hamı fikirləşdi ki, bura günəş neçə dərəcə düşəcək? 0 dərəcə düşəcək, düzdür. Çünki niyə 24:00-a görə 0 dərəcə fikirləşdi? Gəlin müəllimlər. Günəşin zenitdə olduğu 20 şimaldan 80 şimala qədər olan dərəcələrə bax. 90-dan 20-yə kimi neçə dərəcəmiz var məndir? 70 dərəcəmiz var. Düzdür. Buradan bura neçə dərəcəmiz var? 10 dərəcəmiz var. Cəmi neçə dərəcəmiz var? 70 üstə gəlir 10. Neçə dərəcəmiz var? 80 dərəcəmiz var mənim. İndi bura 90 düşürsə, bax bu 20 şimala 90 düşürsə, bax bu meridiana 130 dərəcə qərbi zonuna 80 şimalın kəsişdiyi nöqtəyə 90 çıxar 80. Bərabərdir 10 dərəcə düşəcək. Özə necə düşəcək günəş? Baxın mənimlər. Günəş. Baxın, bura gəlib, buradan belə. 2 saniyə. Bura qədər gəlib. Buradan da bura əyilib çatır. Fikir verirsiniz mənimlər. Çünki qüt gündüzdür da. Yəni, bax, siz dayanmışsınız 12 şimal eniyi ilə, üzrəsəm, 20 şimalın 50 şərqin kəsişməsində, gün orta 12:00-dir, günəş başınızın üzərində zəngdir. Fərz eləyək ki, yaxın bir adamınız da dayanıb, bax, bu 80 şimalından 130 qərbin kəsişməsində. 12:00-da zəng vurursunuz ona ki, saat neçədir, deyir 24:00. Deyirsiniz ki, yatmışsınız, gecədir, deyir, yox, gündüzdür. Yəni, günə, düzdür, onlar yenə də sutka rejimi ilə onların istirahət saatları, düzdür mü? Amma qüt gündüzləri olduğuna görə günəş onlara özə hardan düşəcək müəllimlər? Hansı tərəfdən düşəcək? Şimaldan düşəcək. Hətta kölgələri hara istiqamətləndəcək? Cənubə istiqamətləndəcək. Fikrimi çatdıra bildim müəllimlər. Bax, sizin dediyiniz 0 dərəcə bu 70-dən aşağılarda olacaq. 70-dən aşağılarda bəli. 0 dərəcə. Hətta 70-in özündə də belə 0 dərəcə olacaq. Ondan üzrə aşağılarda yenə 0 olacaq. 70-dən yuxarılarda müəyyən bucaqla görsənəcək. Kimə qaranlıq qalsa desin, izahını verin. Qaranlıq qalmadı mənimlə.
Getdik bir dənəsini də oxuyaq. İkinci tapşırıq oldu. Bu 11 ikinci tapşırıq. Günəş 10 dərəcə şimal eniyində zenitdədir. Bu zaman hansı enişdə günorta vaxtı günəşin düşmə bucağı gecə üç ulduzunun görünmə uzağına bərabər olar. Buyurun, hesaplayın bu yolda. Güneş ışınlar ve zenitlerdir. Bu zaman hansı enişdə günorta vaxtı güneşin düşmə bucağı gecə üç ulduzun görmə bucağıdır. Yəni günorta güneş şüası neçə dərəcə bucaqla düşürsə, gecə vaxtı üç ulduzda həmin bucaqla görsənəcək. Cavab var mı əlimiz? Yox, Pervana xan, günorta qütb ulduzu, zaten qütb ulduzu orada var. Biz onu gündüz vaxtı görmürük. Həmin qütb ulduzu günorta gecə vaxtı ora düşəcək və neçə dərəcə bucaqla düşəcək? Hansı ki o dərəcə bucağı günorta düşmə bucağına bərabər edəcək? Kim çatdıra bildim mənim? Əlişmal yazdı. Görək. Alo. Ha, ne? Tamam. Sağ olsun. Ha, taşıdım. O kan zorluydu. Ha, yaşlı, bayağı tanıştım. Taşıdım. Sağ olsun. Telefonu açsın ama çok
Çok da derin aslında bana da sorayım. Evet, sabah da. Dersten sonra bir var o zaman. Oldan oldu yarıştan. Sağ ol. Gəlin baxaq müəllimə. Günəş 10 şimal enində zenitdədir. Yenə də bunu deməli biraz fərqli formada izah etməyə çalışacağam. Bu ekvator xəttimiz. Bu 10 şimal enimiz. Düzdür mü? Bu olsun günəş. Ve güneş burada 90 derece uzakta düşür. Olsun kütüp olsun. Bu da yeni şumal kütüp sahnesidir. Mənimle, kütüp ulduzu şimal qütbünə perpendikulyar düşür. Günəş də gecə vaxtı. Günəş də 10 şimala perpendikulyar düşür. Düzdür mü? Deməli bu iki hər nöqtənin ortasında, tən ortasında elə bir paralel xətti var ki, qütb ulduzu gecə vaxtı ora alfa bucağı ilə düşdüyü kimi Güneş şuası da günorta vaxtında alfa bucağına düşür. Eyni bucaqla düşür. Bu günorta saat 12.00'da neçə dərəcə bucaqla düşürsə, baxın məlumdur. Qütb ulduzu da gecə həmin dərəcə bucaqla düşürsə. Bax bu paralelin hansı paralel olduğunu necə tapacaq? Biri 10 şimaldır, biri də 90 şimal. Düzgün müəllim. Mən birinci növbədə bu ikisinin arasındakı enlik fərqini tapacağım. Yəni 90 şimaldan 10 şimalı çıxacağım. Yəni qütb ulduzunun 90 dərəcə uzaqla düşdüyü qütblə günəşin zenitdə olduğu enliyin arasındakı fərqi tapacağım. Bu enlik 10 şimal yox, 20 cənub da ola bilər. Yenə də aradakı fərqi tapıb aldığım cavabı nə edəcəm? 2-yə böləcəm. Nə qədər eləyir müəllimlər? 40 dərəcə eləyir. Aslan. Yox, nə tələsmir. Bu aradakı fərq neçə dərəcədir? 80 dərəcədir, düzdür mü? Bu 80-in yarısı 40-dır. Yəni bu o deməkdir ki, burdan orada 40 dərəcə fərq var. Burdan aşağıya da 40 dərəcə fərq var. Şimdi çatdıra bildim. Həmin paralellə 10 şimal enliyin arasında da 40 dərəcə fərq var. 90 şimalla da həmin paralellin arasında 40 dərəcə fərq var. Bunu necə edə bilərsiniz? İstəyirsiniz 10 şimalın üstündə 40 gəlin. Eləyəcək 50 şimal. Və yaxud da ki, 90 şimaldan 40 çıxın. Yenə də 50 şimal eləyəcək. Yəni, ikisinin tən ortasındakı paraleli tapacaqsınız. Həmişə bu tip tapışırıqlarda güvəndə rastınıza çıxacaq. Yadınızda saxlayın. Günəşin zenitdə olduğu enlikdə şimal qütbü arasındakı dərəcə fərqini tapırsınız, aldığınız cavabı iki yerə bölürsünüz. Və ondan sonra istəyirsiniz şimal qütbündən o fərqi çıxın, yəni 90-dan o fərqi çıxın və yaxud da ki, günəşin zenitdə olduğu enlikdən üzü şimal qütbünə qədər o dərəcə qədər qalxın. Fərqi yoxdur. Ya istəyirsiniz qütbdən həmin dərəcə qədər düşün, ya da istəyirsiniz günəşin zenitdə olduğu enlikdən həmin dərəcə qədər qalxın. Gedib həmin nöqtəyə çatacaqsınız. Fikrimi çatdıra bildim mənim. Kimə qaranlıq qalır? Bax bu məsələlərdə. Kiməsə qaranlıq qalan yer, başa düşmədiyi yer varsa, utanmasın, çəkinməsin, soruşsun, izahatını bilin. Var müəllimlər? Yoxdur ki. Tamam. Kiminsə nəsə bu misalla bağlı, bu tapşırıqla bağlı əlavə testi bilmədiyi, başa düşmədiyi sual var. Varsa desin mənə elə burada izahatını verin. Yoxdur ki. Tamam. Onu da gəlin belə edək. Mən video rekordu dayandırıram. Bu PDF-i atım qrupa.